Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Paşinyan hakimiyyəti müxalif Qarabağ klanı və terrorçu Daşnak Sütun qruplaşması ilə müttəfiqliyə başlayan Araik Arutyunyan və onun separatçılarına dəstək verməkdən çəkinir. Rəsmi İrəvan Xan kəndi və ətraf bölgədən Ermənistan ordusunun törtöküntülərinin çıxarılması ilə bağlı Azərbaycanın təzyiqlərinə müqavimət göstərə bilmir Ermənistan-Rusiya münasibətdə ikibaşlı manevrlərə cəhd göstərir. Rəsmi İrəvan bir tərəfdən Rusiya ilə hərbi müttəfiqlik münasibətlərinə istinad edir. Digər tərəfdən isə Rusiyanın məğlubiyyət ehtimalı üzrə hazırlığa başlayaraq Ermənistana qərbdə yeni müttəfiqlər axtarır. Bütün bunlara paralel olaraq, rəsmi İrəvan Türkiyə və Azərbaycan ilə münasibətlərin normallaşdırılması istiqamətində də müəyyən hesablama aparır. Çünki erməni siyasi dairələri Azərbaycan ilə növbəti hərbi toqquşmanın Ermənistan üçün baha başa gələ biləcəyini artıq anlamağa başlayıblar. Hətta bəzi erməni politoloqlar növbəti müharibənin Ermənistanı tamamilə məhv edə biləcəyini vurğulayırlar. Və bütün bunlar rəsmi İrəvanın taleyüklü qərarlar vermək məcburiyyətində olduğunu göstərir. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu da Antalya Diplomatiya Forumu çərçivəsində görüşdüyü erməni həmkarı Ararat Mirzoyana Azərbaycanın sülh danışıqları ilə bağlı təkliflərini qəbul etmək məsləhət görüb. Eyni zamanda Mövlud Çavuşoğlu Azərbaycan və Ermənistan danışıqlarının vasitəçilərin iştirakı olmadan reallaşdırılmasının daha vacib olduğunu da vurğulayıb. Azərbaycan və Ermənistan birbaşa danışıqlar masası arxasında müzakirələrə başlasalar daha effektiv nəticələr əldə oluna bilər. Belə anlaşılır ki, rəsmi Ankara-Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması prosesində üçüncü tərəfin iştirakını əngəlləyici faktor kimi qəbul edir. Əslində, Türkiyə bu məsələdə tamamilə haqlıdır və hələlik əsas vasitəçi rolunu öz əlində saxlamağa çalışan Kreml müzakirələrdə birmənalı Rusiyanın maraqlarından çıxış edir. Onu da qeyd etmək lazımdır ki, iki qonşu ölkə arasında münasibətlərin normallaşmasına müqavimət göstərməyə çalışan qüvvələrin sırasında Ermənistandakı revanşist düşərgədə yer alır. Hər halda Qarabağ klanının təmsilçiləri Rusiya siyasi dairələrinin səhnə arxası sifarişi ilə gərginliyi artırmağa çalışdıqları diqqətdən yayılmır. Və revanşistlərin bu gərginlikdən yalnız Kremlin sifarişləri ilə kifayətlənməyərək, hətta Rusiyanın maraqlarına zidd şəkildə istifadə etməyə də çalışmaları isə ümumiyyətlə bütün regionda daha təhlükəli hadisələr yol aça bilər. Məsələ ondadır ki, son vaxtlar Ermənistandakı revanşistlərin Azərbaycanın Xankəndi və ətraf bölgəsində olan separatçılar ilə ortaq hərəkət etdikləri müşahidə olunur. Belə ki, Araik Arutyunyan və onun separatçıları Ermənistandan aldıqları dəstəklə bölgədə ciddi silahlı təxribatlara cəhd göstərirlər. Əsas məqsəd isə Azərbaycan ordusu ilə Xankəndi və ətraf bölgədə müvəqqəti dislokasiya edilən Rusiya sülh məramlı qüvvələri arasında toqquşma yaratmaqdan ibarətdir. Yəqin ki, buna nail olacaqları təqdirdə qondarma Artsaxa ikinci nəfəs verib, onun artıq sona çatmaqda olan ömrünü uzada biləcəklərinə ümid bəsləyirlər. Bəzi məlumatlara görə, Araik Arutyunyan və onun separatçıları Qarabağ klanı ilə yanaşı, radikal terrorçu Daşnak Sütun qruplaşması ilə də gizli anlaşma içərisindədir. Güman ki, Azərbaycanın onu həbs etmək qərarından sonra Araik Arutyunyan Rusiya sülh məramlı qüvvələrinin hərbi müdaxiləsinə səbəb ola biləcək silahlı toqquşmalarda birbaşa maraqlıdır. Və Azərbaycan ordusunun mövqelərinin bölgədəki qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutulması da məhz bu məqsədə xidmət edir. Eyni zamanda separatçılar Xankəndi və ətraf bölgədə yaşayan ermənilərin sosial səsi təzyiqlərə məruz qalmaları barədə də rəy yaratmağa çalışırlar. Bəzi məlumatlara görə, bölgəyə təbii qaz nəql edilən boru kəmərinin separatçılar tərəfindən sıradan çıxarılmasında da əsas məqsəd bundan ibarətdir. Və bununla ümumiyyətlə, bölgədə ciddi gərginlik yaradaraq regional sülh prosesinə əngəl törətməyə cəhd göstərirlər. Yerevan Today nəşrinin baş redaktoru Sevak Akopyan Artsaxda bir neçə gündür ki, təbii qazın olmadığını bildirib. Əhali elektrik enerjisindən istifadə edirdi, amma dünəndən işığın verilişi də dayanıb. Artsaxda hakimiyyət adlanan rejim isə hərəkət etmək əvəzinə sadəcə əhalinin donduğunu bildirir. Azərbaycandan işıq qaz manatla verilsə belə, donan adam isinməyə razı olacaq. Ermənistan isə heç bir cavab vermir. Göründüyü kimi, bölgədə vəziyyət ciddidir. Ancaq bu vəziyyətin erməni revanşistlər və separatçılar tərəfindən süni şəkildə yaradıldığını gizlətmək artıq mümkün deyil.
Xüsusilə də Xankəndi və ətraf bölgədə yaşayan ermənilər arasında yayılmış son məlumatlar bəzi erməni dairələrinin separatçılar ilə birlikdə uzun müddətli silahlı təxribatlar mərhələsinə hazırladıqlarını təsdiqləyir. Çünki iddia olunur ki, Arayk Arutyunyan və onun yaxın ətrafına daxil olan separatçıların əksəriyyəti öz ailələrini Xankəndi və ətraf bölgədən gizli şəkildə çıxararaq Ermənistana göndəriblər. Belə anlaşılır ki, Ermənistandakı radikal revanşistlər və bölgədəki separatçılar Artsaxın xilası üçün son cəhdlərini etmək niyyətinə düşüblər. Çünki anlayırlar ki, rəsmi Bakı tezliklə Xankəndi və ətraf bölgəyə tam nəzarəti öz əlinə alacaq. Ermənistanın buna müqavimət göstərmək imkanı və şansı artıq yoxdur. Rusiya sülh məramlı qüvvələrinin də bölgədə uzun müddət qala bilməyəcəkləri artıq tədricən aydınlaşmağa başlayıb. Belə vəziyyətdə Artsaxın gələcək taleyini müəyyən etmək o qədər də çətin deyil. Azərbaycanla münasibətlərin normallaşdırılmasına tərəfdar olduğunu gizlətməyən Vaqif Xaçaturyanın prezident seçilməsi ilə Ermənistanda siyasi hakimiyyətə tam nəzarəti ələ keçirmiş başnazir Nikol Paşinyan Artsax iddialarına dəstək verə biləcəyi artıq qətiyyən inandırıcı görünmür. Çünki indiki geopolitik situasiyada Paşinyan hakimiyyəti Arayk Arutyunyan və onun separatçıları ucbatından Azərbaycan ilə növbəti savaşa cəsarət göstərməz. Hər halda rəsmi İrəvan növbəti savaşın Ermənistanın sonu ola biləcəyini hamıdan daha yaxşı anlayır. Bu baxımdan yalnız revanşistlərin dəstəyinə ümid bəsləyən Arayk Arutyunyan ilə başnazir Nikol Paşinyan arasında münasibətlərin qopmaq üzrə olması qətiyyən təəccüblü deyil. Bütün proseslər onu göstərir ki, Arayk Arutyunyan və onun separatçı ətrafı tezliklə Azərbaycanın xüsusi antiterror əməliyyatı ilə həbs edilə biləcəklərini başa düşürlər. Nə qədər qanunsuz silahlı erməni dəstələri ilə atəşkəsi pozub vəziyyəti gərginləşdirmək çalışsalar da, Xankəndi və ətraf bölgədə qalacaqları təqdirdə bu qaçılmaz sonluqdur. Bu baxımdan ailələrini artıq Ermənistana qaçırtmış separatçıların son anda çıxılmaz vəziyyəti görüb, özləri də qaçmaq məcburiyyətində qala biləcəkləri istisna deyil. Rəsmi İrəvanın tezliklə darmadağını edilmiş Ermənistan ordusunun törtöküntülərini də Xankəndi və ətraf bölgədən çıxartmalı olacağı şübhə doğurmur. Rəsmi Bakının bu istiqamətdə Ermənistana təzyiqləri hər ötən gün daha da güclənir və rəsmi İrəvanın bu təzyiqlərə müqavimət göstərmək imkanları artıq tamamilə tükənib. Deməli, Artsax nağıllarının sona çatmasına o qədər də çox qalmayıb. Arayk və onun separatçıları həbs edildikdən və yaxud qaçdıqdan sonra rəsmi Bakı bölgədə ermənilərin növbəti seçki oyununa isə ümumiyyətlə imkan verməz. Bu isə o deməkdir ki, Xankəndi və ətraf bölgədə tezliklə Azərbaycanın dövlət orqanlarının formalaşdırılması da qaçılmazdır. Və bu baxımdan Azərbaycanın 30 illik erməni separatizmi probleminin tamamilə həllinə sürətlə yaxınlaşmaqda olduğunu düşünmək üçün kifayət qədər ciddi əsaslar mövcuddur.